Ukrayna'daki müharibeye münasibet Almanya kansleri Olaf Scholz'a Fransa prezidenti Emmanuel Macron arasında bir incilik yaradı. Bu barədə Fransanın Le Monde nəşri yazır. Qeyd olunur ki, iki lider arasında fikir ayrılıqları artıq getdikcə dərinləşir. Liderlərin son həftələrdə verdikləri açıqlamalar dövlətlər arasındakı iki tərəfli münasibətlərə də bir zərbə vurub. Avropanın Ukraynaya dəstək və Rusiyanın hibrid müharibəsinə qarşı müdafiəsi üçün vahid cəbhə təqdim etməli olduğu bir zamanda Avropanın ən böyük iki ölkəsi böhran içindədir, deyə nəşir yazıb. Məlumat verilir ki, Almanya Amerika Birləşmiş Ştatlarından sonra Ukraynaya dəstək göstərən ikinci, Fransa isə 14-cü ölkədir. Xatırladaq ki, Macron bildirmişdi ki, Qərb ordusunun Ukraynaya göndərilməsi mümkündür. Almanya rəsmiləri, o cümlədən Scholz bu fikirlərə görə rəsmi Parisi tənqid edib. Kansler vurğulayıb ki, Almanya öz qoşunlarını Ukraynaya göndərmək niyyətində deyil.